İlk növbədə koronavirusla bağlı statistik göstəricilərin təqdimatı da təəssüf hissi ilə deyək ki, bugün artıq rəqəmlər 2000-in üzərindədir. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 2146 yeni yoluxma faktı qeyd alınıb. 838 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 25 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 259476 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 237338 nəfər müalicə olunaraq sağalıb, 3538 nəfər vəfat edib, aktiv xəstə sayı 17317-dir. Ötən müddət ərzində 2858773 test aparılıb. Bugünkü test sayı isə 14099-dur.